Bugün Muzeydə Musiqi Layihəsi çərçivəsində İlham Nəzərovun Səliqə və Məsumlar adlı kaset proqramının açılışıdır. Kaset proqramı Ulu Öndər Heydər Əliyevin əziz xatirəsinə həsr olunmuşdur. Qeyd etmək istərdik ki, bu musiqi proqramında Azərbaycan və dünya bəstəkarlarının musiqiləri səslənəcəkdir. Və bu layihə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi və Azərbaycan Milli İncəsənət Muzeyinin birgə təşkilatçılığı ilə həyata keçirilir. Odur ki, çox danışmadan hər kəsə xoş istirahətlər, xoş dinləmələr diləyirik. Sağ olun. Əziz qonaqlar, əziz musiqi sevərlər, sizi görməyə çox şadır. Təəssüf ki, tıxaclarla əlaqəli olaraq sıralarımızda bəzi yerlər boş qalır. Bu bizi biraz üzür. Ancaq ümid edirik ki, boş yerlərimiz də inşallah musiqi sevərlər tərəfindən tamamlanar, dolar. Əzizlər, bilirsiniz ki, Ulu Öndər Heydər Əliyev bu il, Ulu Öndər Heydər Əliyevin 101-ci il günüdür. Biz onun xatirəsini, əziz xatirəsini yad etmək istədik və Ulu Öndərin Azərbaycan üçün, Azərbaycançılıq üçün istər Azərbaycan mədəniyyəti, istər tarixi, istər elm xadimləri bütünlüklə Azərbaycan üçün gördüyü işlər saysız hesabsızdır. Və xüsusən də musiqi mədəniyyəti, musiqi xadimləri üçün onların dəstək göstərməsi, onların təhsilində rolu əvəz olunmazdır. Və əlbəttə ki, biz özümüzə borc bildik ki, biz gənclər, mən də özümü gənclərin sırasına qatdım. Bugün onun xatirəsi üçün konsertin xatirəsini həsr edək və qarşınızda çıxış edək. Bugünkü konsertdə Ulu Öndərin sevdiyi orqalardan ariyalar, mahnılar, duetlər səslənəcək. Tələbələr çox həyəcan keçirirlər. Ümid edirəm ki, siz onlara dəstək olarsınız. Və icazənizlə konsertdə başlamaq istərdim. İlk çıxışımız Dəni Sevgi. Sevgi Şərbəti operasından Beethoven'in ariyası. Çıxış edir beynəlxalq müsabiqələr laureatı İsmail Əsədli. Konsertmeister Aydan Cəfər. Oh!
ariyası. Çıxış edir beynəlxalq müsabiqələr laureatı Nuray İsmayılova. Konsertmeyster Aydan Cəfərov. Ne pour moi c'est un jour, il garde en face.
Kleopatra'nın aryasından sonra yine de Julius Caesar operasından Sesto ve Cornelia'nın duetiyle karşınıza çıkarım. Şu şekiller: Sevinç Havayeva, Tofik Zeynal. Thank you.
arxasından Sestonun Ariyası ilə qarşınıza çıxacaq. Çıxış edəcək beynəlxalq müsabiqələr laureatı Tofiq Zeynal, konsertmeyster İlahə xanım İsmailova. Thank you.
Növbəti çıxışımız Bakı Musiqi Akademiyasının 3-cü kurs tələbəsi Üzeyir Hacı Beyler də Bakı Musiqi Akademiyasının 3-cü kurs tələbəsi və Binətən Müsabıqələr laureatı Kənan Rəhmanzadənin çıxışı olacaq. Konsertmeyster Svetlana Əhmədova. Kənan bugün bizim üçün Rossininin Sevilla Bərbəri operasından Basilio'nun Arias'ını səsləndirəcək. Buyurun.
Thank you.
səhnəyə dəvət edirik Fidan Nəzərini. Alışlar. Xanım,
Thank you.
ifa etmək üçün. İkinci, Üzeyir Hacı Beylanlı, Bakı Müzik Akademiyasının ikinci kurs tələbəsi Nuray İsmailovanı dəvət edirik. Konsertmeyster Aydan Hanım Şəkərova. Görenler işler.
fikrən doldum, görən hər işdən doldum, hər bir dərdə mən doldum, səni gördüm, mən doldum, hər bir dərdə mən doldum, səni gördüm, mən doldum, elə mən doldum, elə mən doldum, elə mən doldum, dilmə dura bilməm ya sənsin. Mən sevdim, söyləməz.
Thank you.
Tofiq Quliyev, Zibeydə, çıxış ediblər Ramal Edişov, Nərgiz Eyvov.
Thank you.
konsertimizin son musiqi nömrəsi, nümunəsi Kemal'ın Sən elə bir zirvəsən mahnısıdır. Və istərdim ki, mən çıxış edim. Bu mahnını mən ifa edim. Konsertmeister Sultan xanım Əhmədova. Filan gel misin? Gel. Oh.
tək bu qoymadınız. İlahi xanım, ne üçün orada dayanmışsınız? Buyurun, mən sizi aktarınızı görmədim. Dəstək oldunuz. Var olun, gələn qədəmləriniz var olsun. Minnətdaram, çox sağ olun.